Salam dəyərli avtomobil TV izləyiciləri, gördüyünüz kimi hal-hazırda Bərdə Maşın Bazarı girişindəyik və avtomobillər bazara daxil olur. İyul ayının artıq son həftəsidir. Bərdə Maşın Bazarında qiymətlər nə yerdədir? Girək bazara, baxıb görək neçəyə alınır, neçəyə satılır. Bəli, dəyərli izləyicilər, yenidən qeyd etdiyim kimi Bərdə Maşın Bazarındayıq və Bərdə Maşın Bazarının giriş hissəsi. Bəli, avtomobillər var, gəlməkdə də davam edir. Biz də baxaq görək iyun ayının qiymətləri nə yerdədir. Bəli, dəyərli izləyicilər, sizlər üçün ilk avtomobilimiz olan Bərdə Maşın Bazarından ili 2000-ci il C-Class, Mercedes-Benz C-Class. Gördüyünüz kimi burada bütün məlumatlar var. İli 2000-di, motor 2, benzin. Yəni, avtomobili sahibi qeyd edir ki, avtomobilə yəni çöl tərəfdən heç bir şey ehtiyac yoxdur. Yəni, hər hansısa bir xərcə, kosmetik işlərə ehtiyac yoxdur. Hər şey olduğu kimi de, qaydasında da ağ rənglidir. Təkərlər, disklər normal, hər hansısa bir əyriliyi döyməsi, nəsə belə bir problemi yoxdur. Hər bir şey qaydasında olan iki mühərrikli Mercedes-Benz C-Class avtomobili. Və salona keçək, baxaq, salondan da göstərək sizlər üçün ətraflı. Lük var, qeyd edeyim ki, lük var, işdək vəziyyətdədir, gördüyünüz kimi. Və salonda isə hər bir şey qaydasındadır və sahibi qeyd edir ki, kondisioner işdəkdir, sadəcə olaraq kondisioner radiatorunda qaz buraxma var deyə bir bağlıca problem kimi qəbul eləmək olar. Yəni, yüngül bir şeydir, düzəlməsi bir şeydir, sadəcə olaraq kondisioner qaz buraxır. Bəli, ili 2000-di, motor 2-di, 2 benzin, telefon nömrəsi isə 070-791-21-61-dir. Bəli, əlaqə nömrəsini gördünüz, qiyməti deyilir 9000 manata, amma endirim var. Yəni, bu endirimlə yararlanmaq üçün bir daha sizlər üçün göstərim telefon nömrəsini 070-791-21-61 nömrəsi ilə əlaqə saxlayırsınız. 9000 manata deyilən bu C-Class modelini əldə edə bilərsiniz. Bəli, dəyərli izləyicilər, sizlər üçün VAZ 2107 ağ rəng, ili 2008-di, tam zavoddan gəldiyi kimidir. Yəni, dəyişən heç bir hissəsi olmayan VAZ 2107. 2008-ci. Gördüyünüz kimi, istər arxa, istər də ki, ön təkərlər. Dördü də yenidir. Bir neçə gündür sahibi qeyd edir ki, vurulub altına. Tam ideal təkərlərdir. 45 nömrə ilə, mincə çevir nömrəsi ilə. 2008-ci ilin dəyişən hissəsi olmayan VAZ 2107-si. Baxaq salonuna, görək salonu nə vəziyyətdədir. Bəli, salon isə tam qapının abuqalarına qədər dəri ilə yığılmış. Oturacaqlar isə bax, bu cür qırmızı ilə qaranın qarşığı olan dəridən yığılıbdır. Bu isə ön tərəf şüşələrin qaldırılması. Bu sistemi injektor mühərrikli VAZ 2107. Bəli, sizlər üçün təbii ki, hamınız üçün maraqlıdır ki, qiyməti neçəyə ola bilər? Qiyməti 7200 manata deyilir. Əldə etmək üçün əlaqə nömrəsi isə... Buyur qardaş, əlaqə nömrənizi işlək sizin. 156-24-99. 7200 sondur, yoxsa endirimi var? Yox, endirim olaraq. Bəli, endirim var, əlaqə saxlayırsınız sahibi ilə, bax, bu avtomobil əldə edə bilərsiniz. Bəli, dəyərli izləyicilər, sizlər üçün çoxdandır çəkmədiyim bir avtomobil, Opel Astra H. Neçənci ildir qədər? 2004. 2004. 2005 ildir. Aha, aha. Nə vəziyyətlərdir, neçə ildir sizlərdir, tam iş görək bizə. 11 ay olar bizlərdir, Almaniyadan özümüz üçün gətirdim ki. Aha. Orijinal probek. Nə qədər? 209 min orijinal probekti, maşın 5 kraskadır. Birinci yəsizliyi Azərbaycanda. Taksidə sürülmüyor. 1.4 motorlu. Aha. Bugünkü gündə 1 manat xərci yox. Çox gözəl, bəli. Xərci olsa qiymətdən çıxar. Aha, bəli. Bəli, gördüyünüz kimi kosmetik işlərə mən deyərdim ki, ehtiyac yoxdur. Yüngülvari buferin qızarmasıdır, o da yüngülvari bir şeydir. Bəli, təkərlər əladır, şporları üzərində 2004-cü il.
Bəli, orijinal Farabek'dendi. Azərbaycanda ilk sahibi bax elə bu qardaşdır. Hansı bölgəmizdə sürürsən? Yevlaqda. Yevlaq şəhərində sürür. Yevlağa da salamlarımız var. Və baxaq salonuna. Bəli, bu isə salon. Səliqəli, təmiz parça salondur. Gördüyünüz kimi bax bu hissəyə də baxın. Yəni hər şey qaydasındadır. Əla. Yəni bu hissədə işləy olmayan heç bir şey yoxdur. Tam olaraq hər bir şey qaydasındadır. Geniş parça salon. Əla. Həm də geniş baqaj həcmi var. Mexanika sürət qutusu. Neçə motor olur dedim? 1.4 set mühərrikidir. Bəli. Neçəyə deyirsən qardaş? 10.800-ə deyirəm. 10.800. Sondur yoxsa? Razlaşar. İnşallah. Yevlaqda gəlib yaxınlaşan olarsa, olarsa qiymətdə indirim var. Əlaqə nömrənizi işlə. 050 482 0685. Təşəkkür edirəm. Çox. Bəh. Cavan oğlan superdə bir maşının yanında. Hoş gördük səni. Sağ ol. Neçənci ildir bu maşın? 2007. Nə vəziyyətdədir? Bayaqdan orada danışırdı. Hə, əla vəziyyətdədir. Görmüş göz qabağındadır. 2-3 dənə yerində kaskası var. Sırf zavodskoy maşındır. Aha, detallar tam özünkü. Tam özünküdür. 2-3 dənə yerində kaskası var. Qısa. Nə bax, deyir, bax görürəm təkərlər əladır. Təkərlərə söz yox, ümumiyyətlə maşının özü, tip, başı, motor, karafe, difəyə əladır. Yəni belə deyək də, göstərək də. Bəli. Göstərək, danışmağın mənası yoxdur. Yəni göstərək. Yəni hər hansısa bir problemi olmayan bir avtomobil 2007-ci il. Bəli, bakabindəki baxılası yerlər, hər biri əla vəziyyətdədir. Hələ kapotun özünün gördüyünüz kimi maçarkaları üzərindədir. Bəli, sahibi qeyd edir ki, hər tərəfi göstərin ki, bilsinlər ki, söhbət nədən gedir. 2007-ci ilin, yəni bu cürə ideal bir maşını. Zavodskoy qalıyıq. Aha, bəli. Əladır, qardaş. Əladır, söz yoxdur. Aç göstər bizlər üçün. Aha. Çoxdan da səndədir, qardaş, yoxsa? Biraz olar. Bax, bunun bilirsən də, cavanlar həmişə üstünlük verirlər ki, VAZ-2107 zavod olsun. Amma zavod olanda da biraz qiymətində hamımız bilirik ki, fərq olur. Çünki elə hər bir maşın olsun, dəyişəni olanla dəyişəni olmayan avtomobilin qiymətinin arasında çox böyük fərq var. Bax, bunun qiyməti neçədir? Bunun 6900 manada deyir, aşağı yeri. Aşağı yeri var. Çox gözəl. Əlaqə nömrəni eşitək sənin. 050-682-6400. Çox gözəl, qardaş. Bəli, sahibi qeyd elədi, əla vəziyyətdə heç bir nöqsanı olmayan bir VAZ-2107. 2007-ci il. Artıq maraqlananlar da var, baxanlar da var. Çox gözəl vəziyyətdə bir 2007-dir. İstəsəniz, əlaqə saxlaya bilərsiniz. Mercedes-Benz 97-ci ildi, 2 motordur, gördüyünüz kimi, yəni çox ideal, səliqəli vəziyyətdə bir maşındır. Baxın, sadəcə olaraq bir motorxananın təmizliyinə, səliqəsinə baxın, 2 mühərrikdir, çox səliqəli, çox gözəl. Yəni, sahibi də sileysardır, ustadır, yəni maşına belə desək, baxıq, sözün əsr mənasında baxıqdır, sadəcə olaraq da motorun təmizliyinə, gözəlliyinə baxanda hər bir şey hiss eləmək olur. Altındakı diski təkər qaydasındadır hər bir şey və ümumilikdə göstərək sizlər üçün. Kosmetik işlərə qəti ehtiyacı olmayan bir maşındır. 97-ci ildir. Mercedes-Benz C200. 2 motor. Bəli, 2 motor. Və salonuna da baxaq. Maşallah olsun. Salon da təmizdir, sərgəlidir. Əla vəziyyətdədir. Yəni oturacaqlar söküyü, cırığı, pası olmayan bir maşındır. Təxminən nə qədər yol qət edir? 200 neçə min? Aha, bəli. Əla, ön tərəf oturacaqlar da bir sport üslubunda yığılmışdır, əladır.
Çox gözəl, səliqəli vəziyyətdə bir Mercedes-Benz. C200, 2 mühərrik. Sahibi bildirir ki, içində ümumiyyətcə maşına aid olub işləyə bilməyəcək neysə bir detal yoxdur. Hər bir şey tam olaraq işləh vəziyyətdədir. Qiyməti isə 12.500 manata deyilir, amma yəqin ki, endirim olar da. İnşallah, bəli, baxmaq istəyənlər elə Bərdədə yaxınlaşıb baxa bilərlər. Bax, bu əlaqə nömrəsi ilə əlaqə saxlayırsınız. 050-859-1002. Bəli, 859-1002 nömrəsi ilə əlaqə saxlayırsınız. Avtomobilə daha ətraflı baxa bilərsiniz. Bəli, sizlər üçün daha bir Opel Astra H. Bu isə tamam başqa bir şeydir. Çox əla, yəni elə lükuna baxanda buradan, lükü görürsən. İdeal bir şey. Buyur qardaş, neçənci ildir, nə vəziyyətdədir? 2005-li bez klasikadır, super vəziyyətdir, heç bir problem yoxdur. Su başı səhv qəldi, 1000-1000 nə çox xərç qoymuşum. Anan abacaq, bu şey. Yəni, maşındakı yəni sizə etməndə heç bir problem var. Həkət 4 dənə tələdir. Qazal qoymuşum. Özünüzdə yenidir avtomobil? Yox, yox, çoxdandır Almanya'dan özümüzə. Aha, aha. Heç bir problemdə yox. Burada da ilk sahibi çıxır. Hə, birinci səfərdə maşın bazara çıxır. Mən sürdüm maşını. Haradan gətirmisən? Bunu Almanya'da. Yox, bura Azərbaycanda harada yaşayırsan? Mən Bərdədə yaşayıram. Aha. 5 mərtəbələrdə. Bəli, Bərdədən gətirmisən, çox gözəl. Avtomobilə çöl hissədən, qardaş. İstər təkərlər olsun, istər kosmetik işlər olsun. Söz yoxdur, hər bir şey qaydasın. Maşallah, maşallah, əla. Bəli, dəyərli izləyicilər, baxın, qapının abıqqalarından tam oturacaqlara qədər. Oturacaqlar da geniş tikişlə tikilmiş. Baxın, arxa oturacaqlar və ön tərəfdə mən sizlər üçün göstərim. Çox səliqəli bir salondur. Özü kimi də, çölü kimi də, elə salonu da səliqəlidir. Bəli, çox gözəl, səliqəli. Sahibi qeyd etdi, panorama lük. Mexanika adı, sürətlər qutusu. Neçə motordur, qardaş? 1.4 turbo. Bəli, maraqlananlar, almaq istəyənlər elə məhz belə bir avtomobil almalıdır. 1.4 turbo. Opel Astra H 2005-ci il. Çox gözəl, əla vəziyyətdə. Bəs qiyməti neçədir? Onu kimlə deyirik, amma nasıl bir razılaşalım. Bəli, qiymətdə indirim var, amma 12 min manata deyirik. Razılaşalım. Əlaqə nömrə ne işləyəsən, qardaş? 050-838-1003. Bəli, 050-898-0003 nömrəsi ilə əlaqə saxlayırsınız. Bax, gözəl operi əldə edirsiniz. Bəli, dəyərli izləyicilər, Vaz 2107 həvəskarlar üçün daha bir Vaz 2107. Neçənci il oldu, qardaş? 2002. Nə vəziyyətlədir maşını? Bizə yaxşı məlumat. Bax, hissələrdən, detallardan, ümumiyyətlə, nələr var, dəyişən varmı, yoxmu? Yox, rəng bir tril dəyişir. Bir tril dəyişir, aha. Rəngdəki? Ağrəng. Bəli, ağrəng, bəli, təzə klasikalanıbdır, çox gözəl. Təkərlərin qaydasındadır, 2002-ci il. Salon nə vəziyyətdədir? Dəri, yaxşıdır. Məsələ görün, motor, karubka, dizir. Qaydasındadır mı? Neysə, narahatçılıq, ulaması, yan yeməsi. Aha, çox gözəl. Olmasın, bəli, alanda da bilsinlər ki, təmiz, rahat bir maşın alırlar. Bəli, bu isə salon. Salon da Vaz 2107-nin bildiyimiz sadə salonu. Bəli, salam belə. Allah bazarı. Aleyküm salam, çox sağ olun. 2002. Bəli, artıq demək olar ki, danışdıranlar da var. Tamam, pul ola yaxşı maşın. Bəli, alıcı da var, yəni maraqlanımlar da. Qardaş, neçəyə dedin alıcıya? 4.7-yə. Yəni fikrinə keçən qiymət nədir sənin? Düzəlişəyirik. Aha, düzəlişmək olar. Haradan gətirmişsiniz? Ağdamada salamlarınız var, ikizlər məsəkən. Allah sizə deyək. Oradan qardaşlarımız var, Akaşa salam deyərsiniz. Hə, deməli, razılaşma var. Əlaqə nömrəsini işləyək. 374-46-46. Təşəkkür qardaş, çox sağ olun. Salam qardaş, Chevrolet Cruz. Neçənci ildir? 2015. 2015. Nə vəziyyətdədir? Bax, bizə ətraflı danış görək. 1.4 motordur, benzin motordur, 101 min probekləndir. Yəni, bir ildir bizlədir, özümüz gətirmişik Kürdistanlıqdan, Azərbaycanda birinci sahibiyyəm. Heç bir qurulu idarə yoxdur, bugünkü gün heç bir problem yoxdur. Uzaqdan xoqlanmağa hər bir şey var. Aha. Heç bir tərci yoxdur. Bəli, qardaş,
deməli kənardan idarə olunması, daha doğrusu işə salınması mühərrikin. Daha sonra nələr var? Dəri salonlu, böyük monitordu, silinə qızdırıcı var. As bir dənə. Dəri salon, böyük monitor, sileniyə qızdırıcılar. Əla. Çox gözəl. Bax, bu arxa tərəf çox geniş, səliqəli, ön tərəfə də. Baxaq, nə qədər probek dedim? 101 min. 101 min orijinal probeklə. Çox gözəl. Bəli, böyük monitor və səliqəli. Çox gözəl. İsti havadır, kondisioner ürəyiniz istəyən kimi işləyir. Səliqəli vəziyyətdə maşındır. Çox gözəl, əla vəziyyətdə bir Chevrolet Cruze. Cruze həvəskarları. Bax, belə bir Cruze-u əldə edə bilərsiniz. Qiyməti neçə oldu bunun? 15500-ə deyirəm, real alıcı ilə endirimi var. Bəli, real alıcı ilə inşallah ki, endirimi var. Hansı bölgəmizdədir? Tərtər. Salamlarımız var gözəl bölgəmizə də. Baxmaq istəyənlər də elə Tərtərdə, Tərtər şəhərində ətraflı gedib baxa bilərlər. Əlaqə nömrəsi 050 986 85 36. Təşəkkür qardaş, bazar olsun. Dəyərli izləyicilər, sizlər üçün Mercedes-Benz 190. İli 92-dir. Sahibi qeyd elədi, 92-ci ildir. Nə vəziyyətdədir? Bizə ətraflı danışıyor. Vəziyyətdə heç bir problem yoxdur. Sadəcə pula ehtiyacımız var. Bəli, ehtiyaca görə satılır. İnşallah ki, ehtiyacınız tezliklə qarşılanar. Bəli, Mercedes-Benz 190, ili 90? 92. 92. İli 92-ci ildir. Motor neçə oldu? 2. 2 motor. Bəli. Mexanikadır, yoxsa? Bəli, avtomatdır. Bəli, aç, baxaq salona da. Aha. 2 motor, avtomat karokkadır. Salonda səliqəli saxlanılıbdır. Kondisioner var? Yox. Aha, bəli, kondisioneri yoxdur. İki mühərrik, amma lük var, işlək vəziyyətdədir. Motor nə cür işləyir, nəsə bir narahatçılıq yoxdur ki motorda. Həla, çox güzəl, çox güzəl. Yəni, daimi olaraq sürülən bir avtomobildir. Neçə deyərsən? 5-5-ə deyirik. İndirimi var. İndirimi var. Əlaqə nömrə neçdək? 050 972 96 96. Təşəkkür qardaş, bazar olsun.